Goranboy rayonu Dəlməmmədli kənd sakini Asif Ağayev bildirir ki, o Əfqanistan və 1-ci Qarabağ müharibəsində iştirak edib 3-cü qrup əlildi. Deyir ki, ailəsilə birlikdə sözü gedən rayonda köhnə bina evinin zirzəmisində yaşayır. İşsizlikdən şikayətçidir. Eyni zamanda onu da əlavə edir ki, ev üçün müraciətlərinə baxılmayıb və ona ev tikmək üçün torpaq sahəsi belə verilməyib. Təfərrüatlar video reportajda. Mən Ağayev Asif Şeybullaoğlu 1959-cu ildə Goranboy rayon Dəlməmmədli şəhərində anadan olmuşam. Atam 41-45 iştirakçısı olub, 41-45 müharibəsi iştirakçısı olubdu. Mən 79-80-ci ildə Əfqanistanda xidmətimi keçmişəm. Mən sənədlərini atamıcaq. 88-89-cu illərdə Todan kəndinin mühafizəsində durmuşuq. Erməni işğalçılarının ilk müharibənin döyüşləri erməni barisindən başlamışıq. Gedib Sərsəmgez gölünə kimi gedib çıxmışıq. Talış kəndində yaralanmışam. Bu iki dənə 2004-də bacım oğlu Pənahi Vüqar Bağırov Ramin şəhid olubdu. Yasamalı rayonunda Bakıda evin tək uşağı. İkinci bacımın oğlu Pənahi Vüqar 2010-cu ildə 3 gün qalmış gəlməyinə əskəri xidmətini şəhid olublar. Bunlara, bu xidmətlərimizə baxmayaraq, iki qardaşıq ikimiz də döyüşmüşük. Yəni, döyüşübsüz, nəsə bu borcumuzdur, vətənə xidmət, döyüşmək, torpağımızı almaq bizim hamımız üçündür. Bu xidmətləri keçmişik. Ancaq indiyə kimi heç kim maraqlanmayıb ki, sən harada yaşayırsan, harada yaşayırsan. Yəni, heç kim qayğını göstərməyib. Nə indiyə kimi sığorta almamışıq, nə adi bir iş yeri də yoxumdur. Hal-hazırda ailə üzvlərinin bu İzlanyanın hökumətin köhnə binasıdır, padvalda yaşayırıq. Yaşam, yatmağa yer tapmıram. Baxıb, ölçüb, ailə sayımıza da baxa bilərsiniz. Mən uşaqlarımı nə təri 88-89-cu ildə körpə ikən qoyub, 2 yaşında, 1 yaşında cəhbiyə getmişəm. İndi onun əziyyətini çəkirəm ki, heç bir nailiyyət eləyə bilməmişəm. Uşaqlarıma bir gün ev, yaşamağa evim yoxdur. Nəinki torpaq sahəsi ayrımırlar ki, bir gedib çiğ kərpişdən də olsa ev tikdim uşaqlarım üçün. Mən 3000 manat indi kredit məcbur qaldım, götürdüm. Buranı bu yaşadım, yağışı Allahın olsun balacaların, uşaqların kamaz maşını yığdı yağışlaman yerlərə. İş yerlərimiz yoxdur. Uşaqlarım ortada qalıb, daxili qoşun əskəri olubdur, hal-hazırda Kəlbəcərdə də döyüşdə olubdur. İndi işdən vaxtı qutarıb çıxardı filan, boş qalıb, adi bir iş yeri tapdı. İşə götürmürlər. Belə də deyir Dəlməmmətdən adi pambıq savoddur, 50 metr məsafəmiz var. Axıran ancaq deyir Dəlməmmətdə adamdan olmaz. Niyə? Hansı ki Dəlməmmətdin torpağıdır. Burada dədələrimiz, babalarımız, özümüz bu zavodda can qoymuşuq, işləmiş yəmişə. İndi işə götürmürlər, bilmirəm, bizi nə hesab edirlər bu zaman. Dəlmətin torpağında yaşayasan, amma işə səni götürməsinə. Pay torpağı veriblər. 70 tot onu parçalayıb, bizim Zeynalov Rəşid var, Sarov kəndinin bələdiyyəsi olub. Torpağımı satıb başqa vətəndaşlara, mənim torpağımı. Hala dövlətin verdiyi pay torpağı yoxdur. Müraciət eləmişsiniz mi? Bəli, bəli. Daş, prokurorluğa da göndərmişəm, mənə elə başqa yerlərə göndəriblər. Dəfələrlə qəbula getmişik icra başçının. Məhərrəm Qulyev sağ olsun, yaxşı insandır. Bu, bütün şəhidlərin, bugünkü gündə şəhidimizin il dönümüydü. Orada nə cürə lazımdır iştirak edirlər. Yaxşıdır. Ancaq onu müəyyən o işçiləri, müavinləri var, gedəndə qəbula hamımızı yola verirlər. Goranboy Zabasının görüşmüsünüz mü heç birbaşa? Birbaşa belə yox, ancaq indi şeylə qəbul eləyir. Onlayn. Onlaynla. O da müavinlər olub, dəfələrlə daha telegrama da vurmuşam ki, qəbul eləyir, şəxsən qəbul eləyin. Elə onlaynla, dev o da eşidir, amma heç bir reaksiya görməmişik. Əfqanistana görə biz maşın növbəsinə durmuşuq, Sovetlər Birliyindən. Sovetlər Birliyi dağıldı, növbəmizdir. Mən hələ maşın növbəsində dura bilməmişəm. Hansı ki, sağlamlığımız yol vermir, ona ehtiyacımız var. Həkimlərə müraciət elədim, düzdür, əməliyyatçı olmasayam. Onu saxladılar, Naftalana, Bərpa Mərkəzinə göndərdilər, sağ olsunlar ki,
Neçə olmasa bu 30 il ərzində bir dəfə bu xidmətdən istifadə edə bildik. Sağ olsunlar, oradakı pərvanə həkimdə hamısı çox gözəl qulluğumuzda durdular. Bizim o Bakıda oturan sosial mən əlaqədar. Əmək və Həmçinin Müdafiəsi. Bəli, bəli. Kimlərə müraciət edirik, heç kim elə telefon nömrəsi verirlər, internet verirlər, amma heç kimin qəbuluna düşə bilmirik, heç kim də bunlardan heç maraqlanan olmur. Bu da atanın 45-45 müharibəsinin yəni iştirakçısı olduğu üçün Taqanrok döyüşlərində iştirak edibdir. Ondan sonra bu mənim Əfqanistana görə Əfqanistanın prezidentinin verdiyi medalımızın finişkasıdır. Bu da mənim əlif vəsiqəmdir. Moskvadan Rusiya göndərir bizim medallarımızı. Amma bizim bu Geramboyda hələ indiyə kimi hansı ki erməni barisinə birinci ayağı dəyən biz olmuşuq. Köhnə Şaymanı yana almağa ilk girənlərdən, ayağı dəyənlərdən mən olmuşam. Bu xidmətlərin qabağında hələ indiyə kimi Allahın sağ olunu deyən olmayıbdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.